Hər vaxtınız xeyir olsun. Xüsusi xəbərdə yenidən hər birinizi xoş gördük. Uşaqlar gələcəyimizdir və onlar doğru qidalanmanla böyüyür, yoxsa hansısa həkimlərin onlara doğru xidmət göstərməyindən bilmirəm. Amma bildiyim tək şey var ki, övladlarımızı böyüdən ən böyük nəslinə qayğıdır. Onlardan qayğınızı əsirgəməyin, gün ərzində heç olmasa bir dəfə qucaqlayıb sevginizi onlara göstərin. Əminəm ki, bu fikirlərimlə razı olmayan studiyadakı qonağımız olacaq. Ona görə onu sizə təqdim edirəm. Qonağımız Azərbaycan Pediatriya Cəmiyyətinin sədri Erkin Rəhimovdur. Doktor, uzman doktor Erkin Rəhimov. Xoş gəlmişsiniz doktor. Xoş gördük. Razısınız mı benden? Birincisi onu başlayayım. Niye razı olmuyorum? Razıyam. Çünkü uşaq sevgisiz büyüdükçe belki siz için təcrübli olacak. Deyeceksiniz ki bunu daha evvel eşitmemişim. Ama biz hatta boy kısalığı dediğimiz yani yaxşı inkişaf etmeyen uşaqların səbəbləri araştırdığımız zaman hormonal ve birçok başka belə deyə, problemlerle yanaşı olarak sevgisiz büyüyen uşaq kavramı var. Düşünün, yani böyle bir kavram var. O uşağın nəinki sadece psixologiyasını pis təsir edir, düşünün, inkişafını bile pis təsir edir. Ona göre çok güzel bir səslənişidir. Sadece mən deyirdim ki, dediniz en az bir dəfə, məncə bir dəfə azdır, daha çok olsun. Yani uşaq sevgi tələb edən bir varlıqdır ve o sevgi ne kadar çok hissedirse, özgüveni o kadar daha çok olur. Ve inanın ki, özgüveni, psixoloji, mental sağlığı yaxşı olan uşağında belə deyir, diğer problemleri daha az görsənir. Ona göre çok düzgün bir çağırış idi. Bütün elmi tədqiqatların sübutlu bir şeydir ki, uşaq sevgi içinde büyüdüğü zaman öz potensialına daha yaxşı çatır, inkişafı daha yaxşı olur, sağlamlığı daha yaxşı olur. Fiziki boyu da daha yaxşı bəli, olur deyə bilirik mi? Bəli, bəli, tersi olur deyə bilərəm daha. Yəni sevgisiz uşaqlarda böyümə inkişaf dura bilir, duraqsaya bilir, inkişafı dura bilər. Amma yəni çox sevildiyi için lap tez boyu böyür deyə demək o çox doğru olmazdı. Amma tersi olur. Yəni belə deyə də müqayisələr aparılıb. Məsələn, kimsəsiz evində əgər sevgisiz böyülən internatda olan uşaqlarla analoji yaşda olan diğer uşaqları məsəl Amerika'da olsun bir çox ölkədə müqayisə ediblər, görüblər ki, onlarda inkişaf ləngiməsi olur və bunda ana bütün səbəbləri araşdırıblar. Hər şey yaxşıdır, hormonlar yaxşı işləyir, bədəndə heç bir problem yoxdur. Bunun nəticə itibarilə onun sevgisiz olması, yəni psixoloji problemlərin yaşamasına bağlayıblar və biz də həkim olaq, pediatr olduğumuz üçün hər zaman valideynə deyirik ki, birinci hər şey sevgidən başlayar, ondan sonra işte qayğı, sevgi və sonra digər şeylər. Deyirlər ki, insan o zaman xoşbəxtdir ki, evinə də, işinə də eyni məhəbbət və sevgi ilə gedir. Erkin doktor nəyə görə pediatriyanı seçib? Bu çox gözəl bir sualdır. Çox ilk dəfədir. Baxın, mən bugünə qədər sayısızca, 10 ildə Azərbaycanda fəaliyyət göstərirəm. Sayısızca proqramlarda olduq, amma ilk dəfə mənə bunu ünvanlandırdılar. Atamın dediyinə görə, mən biraz tarixə artıq məcbur deyirəm, 3 yaşından itibarən mən həkim olacağım deyirmişəm. Yəni, təbii olaraq insan bunu hatırlamır, amma özümü hatırlamağa çalışdığım, işte bildiyim qədərli 5-6 yaşlar olurdu insanda çox yaxşı. Hatırlam ki, mən dəqiq bilirdim ki, mən həkim olacağım. Və məsəl, məktəbdə oxuyanda biologiya fənnindən olimpiadalarda iştirak, yəni məqsəd yönlü həkim olmağa yönəlmiş nə lazımsa onları eləyirdim. Bu birincisi. Amma həkim çox geniş bir məfhumdur. İçində birisi də çox böyük bölümlər var. Və mən Türkiyədə universitetdə oxudum. Sonra ixtisas seçmə vaxtına gəldiyi zaman mən bir çox faktoru düşündüm. Və hatırladığım əsas amillərdən biri nədir? Bilirsiniz, bu tibb təhsili sırasında stajlar olur. Nədir stajlar? Yəni sən gedirsən, məsələn, pediatriyada olursan, işte başqa bölümlərdə olursan, bölmələrdə olursan. Təcrübə keçirsən. Təcrübə keçirsən və görürsən. Və mən gördüm, mən hatırlam bəzi professorları görürüm. Bir növ uşaqları onsuz da çox sevirdim. Uşaqlarının hər zaman, yəni uşağına nə edə bilərəm, hansı sahə uşağa yaxın ola bilər, amma pediatrların, dəyərli professorlarımızı bu sevgiylə müayinə etdikləri, uşaqlarla oynamaları, bir növ onlarla belə deyə də biz hamımız peşəyə gedirik, yoruluruq işdə, amma bunu sevgiylə elədiyin zaman gün tez keçir, hiss etmirsən. Məsələn, mən indiki praktiki fəaliyyəti də mənə gələn indi bəlkə qulaq asan xəstələrim varsa, bir də mən oynayıram uşaqlarla. Mənim bütün otağım oyun içindədir, deyə belə deyək. Yəni, bunu görüncə çox sevindim və düşündüm ki, bu məncə mənim edə biləcəyim və sevərək edə bildim. Çünki tibb peşəsi sevmədən edilə bilən bir peşə deyil. Sevmədən həkim olanlar loğman ola bilmir. Olmursan, niyə olmursan? Çünki o çox fərqli bir duyğudur. Yəni, davamlı əsəbi olursan, hər şey için hisslənirsən. Çünki dərdlə gəlir insanlar bəli, sənə. Gerisi bu peşəyə çox sevərsən. Və ona görə də mən məsələn, indi düşünürəm ki, mən böyük insanlarla hər halda
məşğul ola bilməzdim. Uşaqlar o qədər doğuma gəlir ki, o qədər naivdilər, o qədər yəni dürüstdülər bir növ. Yəni ağrısı varsa ağlayır, deyilsə gülür. Yəni məsələn insan bəzən gəlir, görürsən ki, böyük problemi yoxdur, amma elə bir abartır xəstəlik ki, insan düşünür ki, ayda bu indi insan tam ölüm ayağındadır. Əslində bir şey yoxdur. Uşaqda belə deyil. Xəstə belə olsa birazcık yaxşı o gülür. Oynayır, oynamağa başlayır. Bilmiyorum, bu mənə çox xoşbəxt edirdi və mən də elə bir düşündüyüm zaman dedim hansı sahə ola bilər, götürüb pediatriyə sevdim və o gündür, bu gündür bir dəfə də peşman olmadım. Çox sevinirəm ki, bu sahə içindəyəm. Əlbəttə, gözəl, işıqlı, ağ tərəfləri də var, amma körpələrdə hansısa bir ağır xəstəliyi də müəyyən edirsiniz. Bu da həddindən artıq böyük stresdir, ağrıdır. Bilirsiniz, yenə də çox, siz çox təcrübəli bir aparıcısınız, çox belə duyğusal nöqtələr toxunsunuz, həqiqi olaq. Mən peşəmin əsas, belə deyə də, bir çox istiqamət üzrə işləyirəm, sosial işlər var, onları danışacaq, amma əsasən nə ilə daha çox məşğul olam? Vaxtından əvvəl doğmuş uşaqlar, ağır vəziyyətdə olan uşaqlar, onların qayğısına qalan komanda var. Bunlar reanimatoloq deyilir. Yəni, reanimasiya işi ilə məşğulam. Yəni, əsas ana fəaliyyətlərindən biridir. Və təbii olaraq, çox yaxşı üzgüldürücü nəticə aldığımız kimi itirdiyimiz uşaqlarımız da olur. Və bu necə duyğusal olaraq, bəli, duyğusal olaraq biz çox yıpranırıq bəzən. Çox belə çətin anlar yaşayırıq. Hətta mən sizə yenə də bir sirri paylaşacağım. Bunu çox az insan bilir. Mən bir xəstə etkisindən sonra Türkiyədə bizim bir tanışın, yaxın insanın uşağı bizdə doğulur və gördüyümüz bütün tədbirlərə baxmayaraq uşaq tələf olur, ölür. Və mən o gün istifa elədim, dedim ki, mən bir daha həkimlə məşğul olmayacağım. Tariximdə, yəni mənim şeydə belə bir hadisə olub. Sarsıntı deməli, çox ciddi böyük sarsıntı, olub. Çox ciddi. Çünki düşünün, sənə ümidlə baxan bir göz, yaxın insan, tanıdığın insan, uşağı, övladı bir dünyaya gəlir. Bir gözü, bir neçə valideynlər, nənələr, babalar. Və Türkiyənin ən yaxşı özəl xəstəxanada şöbə müdürüsən, hər şey edirsən. Elə biləncək dünyada nə varsa elədiydi o uşaq, amma öldü. Və mən hatırlayam, çox təcrübədən bizdə, belə deyə də, bütün bu özəl qrup xəstəxananın rəhbəri pediatr professorumuz vardı. Eyni zamanda mənim institutdan da professorumdur. O mənə zəng elədi. Soruşdu, bunu elədim mi? Bunu elədim mi? Bunu elədim mi? Bunu... Mən deyim, hə, bunu elədim, elədim. Birdən böyle qışqırardı, sən Allah mısın sən? Türkçə dedi. Böyle irkildim. Deyir, oğlum, yəni Azərbaycan tərcümə, oğlum deyir, sən dəlisən, sən necə belə bir şey elə bilərsən, sən deyir, hara istifa edirsən, nə qədər uşaq qurtarmışsan, nə qədər insan olub. Bu uşağın demək qədəri budur, çünki sən hər şey eləmişsən. Götür, göndər onu, dedi ki, şeyə, yarılmaya, oradan elə bir xəstəlik çıxacaq ki, onun dünyada müalicəsi yoxdur, gör bax. Və təcrübəsiz yeni işə atılmış bir həkim olaraq dediyini elədim. Yarılmaya göndərdim və çox təəccübləndim. Dünyada cəmi 7 uşaqda olan bugünə qədər, bu qədər milyard insanın içərisində ağciyərlə əlaqəli bir patologiya çıxdı ki, bunun yaşama ümidi sıfırdır. Yəni, ağciyərin son qismi yoxdur, havanın alış-veriş olan qismi. Və 7 uşaq dünyaya gəlir, bu 8-ci uşaq idi, 7-si də tələf olub. Mümkün deyil, bir gündən çox yaşaya bilməyiblər. Və o gün bugün anladım ki, biz həkim olaraq vicdanən hər şey eləmişiksə, artıq sən vicdana rahat olmalısın. Mən bu uşaq üçün elə biləcəyim mənim əlimdəki bütün hər şey eləmişəm. Geri qalanı artıq sənlik deyil. Taleydir. Taleydir hər insan. Biz hər kəsi yaşada bilmərik. O gündür, bu gündür, bax o şeydən sonra mənim baxış açım çox dəyişdi. Ona görə əgər bir çox elədi, hər şey elədi. Bizim gənc həkimlərimiz vardı, mənim böyük komandam var, işte, bilirsiniz də xəstəxanada da işləyirəm, 50-yə yaxın pediatr vardı. Onlar da çox sarsılı. Hamısını deyirəm ki, biz Allah deyilik. Biz insan taleyinə qarışa bilmirik. Biz yardımcı, vasitəci həkim olaraq. Mən də tali məsələsinə çox inanıram və düşünürəm ki, bəlkə də sizin peşəkar olmağınızda və bugün komandanıza bu sözləri rahat deməyiniz üçün bu təcrübə vacib idi. Məhz o hadisəni, bəli, o hadisəni yaşamalıydınız. Bəli, haqlısınız. Bir cümlə işlətdiniz ki, uşaq vaxtından həkim olmaq istəyirdim, atam deyir, xatırlamıram. Diqqətimdə qaldı ki, mənim tanışlarımdan 2-3 nəfər var ki, 2 yaşlarında baş verən hadisəni danışırlar. Bax, anam gətirdi, çayı verdi, belə. Yəni, bu anomaliyadır. 2 yaşında
həyatı dərk etmədən, sözləri belə tam bilmədən hadisələri xatırlamaq. Var, bu tamamen yaddaşla əlaqəli bir şeydir. Hər insanda fərqlidir. Mən də bəzi şeyləri hatırlamıram. Mən o şeyi hatırlamıram. Mən də 2-3, siz də belki düşünsəniz, hansısa bir belə deyə, həyatı, epizodu hatırlaya bilərsiniz. Amma hər şeyi hatırlamaq mümkün deyil. Çünki yaddaş fərqli cür formalaşır. Ən çox rahat hatırladığımız 3-4 yaşdan sonra olan dövrdən olanlardır. Doktor, çox uğurlu bir ictimai birliyin, cəmiyyətin sədrisiz, pediatriya cəmiyyətin sədrisiz. Uğurlu olduğunu nə ilə qiyaslayırıq? Əvvəla saytınızda müasir formada hazırlanıb, yenilənir və bu onun göstəricisidir ki, siz çalışırsınız. Sadəcə mövcud olsun deyə yaratmamısınız. İl ərzində keçirdiyiniz kongreslər, konferanslar, bunlar da onun göstəricisidir. Amma xəstələrə baxmaqla bərabər bu işi yürütmək, həm də elmi işlə məşğul olmaq, bu o qədər də asan deyil. Xüsusən düşünəndə ki, indiki dövrün zamanı çox sürətlə gedir və heç nəyi çatdırmaq olmur. Gördüyünüz işlərdən danışmamışdan əvvəl sizdən bir məsləhət mi deyim, bir sir mi deyim istəyirəm ki, necə çatdırırsınız? Çox sağ olun. Yenə də deyirəm, elə bir nöqtələrə toxunursunuz ki, məsələn, mən öz sadəcə qısaca fəaliyyətimi deyim, mən sadəcə bir xəstəxanalıq qrupu var, adını çəkməyəcəm, özəl bir xəstəxanalıq, oranın rəhbəriyəm, bir orada uşaq reanimasiyası, 3 neonatal reanimasiya, yəni yeni doğmuşların reanimasiyası, stasionar var, böyük bir komanda, işim bir tərəfi budur. İkinci tərəfi, mən Azərbaycan Səhiyyə Nazirliyi mütəxəssis ekspertiyəm, yəni dövlətin işte səhiyyə ilə, pediatri ilə əlaqəli bəlli bir qərarlar var, onlar işimin bir fəaliyyəti. Diğer tərəfi, mən Azərbaycan Əzəliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun asistentiyəm, orada dərs deyirəm. Bu üçüncü fəaliyyətdir. Dördüncü fəaliyyətim mənim bizim cəmiyyətlə çox böyük vaxtımı alan fəaliyyətdir. Amma bunlardan əlavə olaraq bizim beynəlxalq qurumlarımız var və şeylər var, onların ekspert qrupları var, orada da bir çox layihədə iştirak edirik. Necə deyirsiniz bunu eləmək olar? Əslində, çox yoruluram. Açığı deyim, son bir il mənim də işlər haqqında danışını deyəcəm, görəcəksin nə qədər region toplantısı, beynəlxalq kongresdə odur, budur. Çox yorulursan, amma mən uşaqlıqdan hədəfə yönəlmiş bir belə insana, məqsəd yönlü bir insan olmuşam. Yəni, mən həmişə bir hədəf qoymuşam və bunu nail olmaq üçün əlimdən gələni eləməyə çalışan bir insan idim. Açığı deyim, mənfi tərəfi nədir? Ailəmə yetəri qədər vaxt ayıra bilməm. Mən çox üzüldüyüm nöqtə odur. Amma ayırdığım zaman, mənim iki övladım var. İki oğlan uşağım var, sağ olun. Hər kəsinkini saxlasın. Məsələn, 5 dəqiqə də olsa, 10 dəqiqə də olsa çox böyük bir sevgi ilə onunla yanaşıram. Yəni, mən məsələn evə gəldiyim zaman, harda olurlarsa olsun, nəyəsə qaça-qaça gəlirlər, qucaqlayırlar, biz biraz bir qısa da olsa bərabər vaxt keçiririk. Amma təəssüflər olsun ki, mən uşağımla, papa sən bizə qonaq nə vaxt gələcəksən deyə bir cümləsini eşitmiş bir atayam. Yəni, bağda həftədə bir dəfə ancaq gəlib çatan bir valideyn olaraq, onun üzüntüsü də var təbii olaraq. Amma bəzi insanlar, mən özümü adamışam bu işlərə, çünki mən Azərbaycana döndüyüm zaman ki, Türkiyədə şöbə müdürüydüm, bələdiyyədə tanınmış özəl bir xəstəxana qrupunda işləyirdim. Ev, maşın, ailə, uşaq, hər şey var idi. Amma onu hər şeyi buraxıb bura gəlmiş bir insanam. Hə, mən çünki uşaqlıqdan ülvi hədəflərim var idi. Məsələn, yenə də atam deyir bunu, mən onu hatırlıram, çünki yaşım biraz artıq böyüdü, amma tam belə şey deyil, demişəm ki, məsələn, bir gün mən xaricdə oxusam, mütləq Azərbaycana qayıdacam, atam da deyib ki, niyə də, hər kəs gedir orada qalır, mən demişəm ki, okey də, mən özüm gedirəm də, mən getim, siz ki, valideyn, ətraf, dost, əşrə, hamısı burada qalır, onlara nə olacaq? Xalq. Hə, onlara nə olacaq məsələsi. Ona görə də biz, mən açığı deyim, Türkiyəyə getdiyim zaman bilirdim ki, qayıdacağım. Enində sonunda qayıdacağımızı bilirdik və qayıdıq. Və qayıdırsansa, mənim belə bir fikrim var, ya qayıdırsan, bir şey eləməlisən, qatılmalısan yəni bu ölkəyə. Xaricdə eşitdiyin, bildiyin, təcrübə edindiyin şeylər. Çünki mənim də bu, eyni zamanda məndə rezidentlər var. Mən bir bazayıq, biz tip bazası. 3-4 baza var Azərbaycanda, onlardan biri bizim bazamızdır. O rezidentlərini danışım, yəni onların hər kəsin məsələn fürsəti yoxdur xaricə getməyə, oxumağa. Biz də istəyirik ki, məhz burada da, bizim ölkədə də o kadr çatışma. Rezidentlər həmin bilikləri alsınlar. Bəli, ala bilsin məsələ. Bunun kimi, ona görə bunun sirri nədir desəniz, bu işi ancaq sevməkdən keçir və bunun çox faydalı olduğunu fərqindəlik olmalıdır. Əgər bu yoxdursa, bu işləri yürütmək mümkün deyil. Çünki, məsələn, sıfırdan qurduğun bir şöbə, 50 yaxın pediatr, 200 yaxın tibb bacısı illərdir fəaliyyət göstərirsən, görürsən ki, yaxşı gedir. Bilirsən ki,
misal üçün də bu şöbədə ən azından işlər düzgün qurulub. O da insana çox ciddi motivasiya verir. Çünki bilirsən ki, yəni sən orada olsan da olmasan da qurduğun işin belə dedi, getdiyini görmək çox, yəni insana çox sevindirən bir haldır. Doktor, saytınızı incelədim və diqqətimi çəkən məqamlardan biri oldu ki, uşaqların hüquqlarının qorunması məqsədlərinizə daxildir. Bir ictimai birlik olaraq məhz bu zəmində azərbaycanlı övladların hüquqlarının qorunması üçün pediatrik cəmiyyət nə edir? Şimdi baxın, bizim məqsədlərdən biri budur, amma sadəcə o deyil, həkimlərin də hüquqlarını qorumağa çalışırıq. Nəhayi bir pediatrın belə deyir, nihai hədəfi nə olmalıdır? Uşaq sağlamlığı. Yəni bu ölkədə uşaqların rifahı üçün ki, burada sadəcə tibbi rifahdan danışıram, psixososial hər cür rifahından danışırıq. Olması üçün bir neçə amil var. Bir, marifli valideynlər. Mən həmişə bundan başlayım. Elmi tədqiqatlar aparılıb, çoxluca valideyn nə qədər mariflidirsə, uşaq sağlamlığı, yaxşılıq halı artır. Bu bilinən bir haldır. Bu bir işin bir tərəfi. İkincisi, ilk yaşlarda valideynlər kimə qulaq asır? Kimin sözünə etimad edir? Həkimlərə. Sahə həkimiyə gedir. Yəni tez-tez uşaq kiçik olduğu müddətcə həkimə gedir. Sonra biraz ara böyülür, bəlkə də sonra xəstə olmadıqca gətirilmir. Amma xüsusən ilk 3-4 yaşda ən çox həkimə gedilir. Demək ki, o fürsətdir. Biz həkimlər o dönəm içərisində hətta və hətta ana hamiləyikən bilə hamiləlikdən başlayaq biz doğru məlumatları ötürməliyik valideynlərə. Valideynlər bunu bildikcə doğru işlər görür, uşağını doğru qayğıda, yəni səhv şeylər eləmir, zərərli şeylərdən qaçınır. Biz sırf bu məqsədlə də bizim bir çox layihələrimiz oldu. Həm həkimləri yetişdirmədə, həm valideynləri yetişdirmədə. Burada məqsəd nədir? Yəni Azərbaycan Pediatriya Cəmiyyəti nisbətən yeni qurulmuş bir. Mən 10 il əvvəl bura gəlmişəm, amma 2 ildir qurmuşuq bu cəmiyyəti və bu 2 il ərzində saysızca layihələr var. Baxın, 2 dənə böyük milli pediatriya konqresi. Yəni 300-400 ən az nəfərin qatıldığı, xaricdən ən mötəbər professorları bura gətirmişik. Xəbərlərimizdə bunu vermişik. İstəsəz axtarıb tapa bilərsiniz və möhtəşəmliyə baxa bilərsiniz. Hə, məsələn, misal üçün beynəlxalq konqres elədi, baxın, sizə belə deyim, 600-ə yaxın ucqar nöqtələrdən belə həkimlər qatıldı. Bakıda bir konqres oldu, 30-dan çox xaricdən lektor, 13 ölkədən. Dünyada ən tanınmış insanlar, simalar kimlərdirsə, onları bizim pediatrlarla çalışdırdıq. Yəni düşünün, əvvəllə sadəcə xarici üst tutmaq məcburiyyətində olan həkim artıq öz ölkəsində ən mötəbər kongresdə iştirak edir, sosial proqramından tutmuş elmi proqramına qədər, elmi məruzələrdən tutmuş bir çox fəaliyyəti edə bilir və o həkimlərlə ünsiyyət qura bilir, aralarda gedib tanışa bilir, özünü təqdim edə bilir. Bilirsiniz, bizim gənc nəsil artıq dilləri bilir, sadəcə türk və ingilis dili deyil, başqa dilləri də bilənlər var. Və bizə Amerikadan gələn var, İngiltərədən gələn var, Romaniyadan, bir çox Ərəb ölkələrindən, İsraildən. Elə insanlar gəlir ki, onlarla ünsiyyət qurursan və bu qloballaşır dünya. Ondan savayı başqa nə edirik? Biz regionlara gedirik. Biz sadəcə bu 5 regiona getmişik. Və bu 5 regionda həkimlərlə 100-ə yaxın hər regionda qatılım var. Hətta bir regionda 150-ə yaxın qatılımcı oldu o regionun həkimləri. Biz ən aktual mövzuları müzakirə, onların dərdlərini dinlədik. Nə edə bilərik? Şimdi gəlirik uşaqların hüquqlarının qorumasına. Uşaqların hüquqlarını qorumaq üçün birincisi, valideyni marifləndirməsi. Məsələn, siz indi yolda gedirsiniz. Mən gördüm, siz çox diqqətçil bir insansınız. Məsələn, maşında insan gedir, uşağı arxada oturub bağlamır. Uşaq gəzir arxada maşını və ya önə oturtdurur. Məsələn, nə qədər böyük bir problemdir? Elə bugün mənə səhər yığdılar, bizim xəstəxanada avtoqəza gəldi. Uşaq travma, ciddi bir travma və ölümlərlə nəticələnir. Bununla qorumağın yolları var və ya dərman içir uşaqlar. Və sonra xəstəxanlıq olur. Məsələn, sırf onun üçün bizim Instagram sosial şeylərimiz var. Orada demək olar ki, həftədə 2-3 dənə postumuz var. Sırf bu mövzulara toxunmaq üçün, marifləndirmək üçün, onları qorumaq. Bu bir tərəfdən. İkinci tərəfdən nədir? Biz artıq ictimai birlik olduğumuz üçün biz müraciətlər edirik. Səhiyyə Nazirliyə rəsmi müraciətlər, təbibə rəsmi. Məsələn, bizim gördüyümüz nöqsan budur. Məsələn, biz bu bölgəyə getdik. Misal çəkin bu yaxınlarda olan bir şey üçün. Şəki regionunda həkimlərdən eşitdiyimiz dərdləri aldıq, onu protokollaşdırdıq və məktub şəklində Səhiyyə Nazirliyində müraciət elədik. Belə bir dərd var, bunu çözüm yolu nədir? Necə həll edə bilərik? Doktor, mən saytınızda eyni zamanda birlikdə əməkdaşlıq elədiyiniz qurumlar içərisində Təhsil Nazirliyini gördüm. Hər kəsindən çalışırıq. Bu çox mükəmməl bir
xoşuma gələn mükəmməl bir addımdır. Nəyə görə? Çünki əgər marifləndirmə deyirik ki, deyiriksə, marifləndirmənin ilk nöqtəsi bağçalar və məktəblərdir. Biz bağçalarda, məktəblərdə heç olmasa ayda bir dəfə bir pediatr uşaqlarla 10 dəqiqə görüşsə və sağlamlıq üçün ağ xələtdə, yəni bunu müəllimin deməyi, hansısa dərsdə bunu eşitmək başqadır, amma ağ xələtli həkim 10 dəqiqəsini ayırsa və bir dərsdə sağlam olaq bölümündə girib bunu danışsa, diş necə fırçalanmalıdır, məsələn, təhlükəsizlik qaydaları ki, maşında belə oturmayın, zədə ala bilərsiniz. Evdə, ev içi qəzaları necə önləmək olar? Bəli, məsələn, bununla ilgili biz o qədər çox maariflənici tədbir görürük ki, bizim, yəni, yenə də deyirsiniz, tədris bu işin ən vacib komponentlərindən biridir. Və mən öz adıma danışıram, indi bəzi kollegalar, bəlkə mən çox zövq alıram. Məsələn, tələbələr və ya daha çox məktəb uşaqları gəlib, bizdə belə bir proqramda şeylər olub, trening deyək də, yəni onlara yönəlmiş, məsələn, onlara maraqlı olan, həm onlara tibbi tərəfdən maarifləndirmə, digər tərəfdən də bəziləri sabıq deyir, mən fikirləşirin, doktor olum, olmayım. Olacağım. Bəzi insanlar düşür ki, ben bundan sonra olacağım. Mesela elə uşaqlar da oldu. Yəni, çox gözəl nöqtəyə toxundunuz. Yəni, biz ümumiyyətlə uşaqların yaxşılıq halı deyilir də, well-being ingilisində. Onun paydaşları var. Yəni, bir tərəfdən ailədir, bir tərəfdən cəmiyyətdir, rəsmi qurumlar, quruluşlardır, digər tərəfdən həkimlər, tibbi, tibbi personaldır və ətraf mühitdir. Məsələn, biz ətraf mühiti də çox önəmsəmirik məncə. Məsələn, mənim istiqamətlərimdən biri də biz məsələn UNICEF-lə bərabər bir proyekt edirdik. Azərbaycandakı iqlim dəyişmələri və ətraf mühit faktorlarının uşaqlar təsiri araşdırmasını elədik. Monitoring elədik, nələr var, nələr yoxdur. Və o qədər ciddi nöqsanlar çıxdı ki, biz bunu Milli Məclisdən dəvət elədik, onlara dedik. Yəni, istiqamət çoxdur və bu ətraf mühit bəzən insan düşünür ki, ən vacib, məsələn, misal üçün də necə mən onu qidalandırıram, eləyəm. Bəzən elə bir mühitdə uşaq böyüyür ki, oradakı zərərli maddələr uşaqda xərçəng xəstəliyinə səbəb ola bilir. Sadəcə kənardan təsirlə. Bəli, məsələn, bizim boyalar var da, duvar boyaları. İçində, məsələn, bir çox ölkədə qurğuşunu çıxarmaq məcburiyyəti var, qanunvericilikdə var. Bizdə bu hələ yoxdur, məsələn, biz istəyirik ki, olsun. Çünki uşaqlar ən çox duvara toxunur, ora toxunur, sonra o boyalar hara gedir, uşaq onu uda bilir və o içindəki olan qurğuşun miqdarı o qədər yüksək ola bilir ki, o uşağın ilk 2-3 yaşında tamamən əqil durmasına səbəb ola bilir. Məsələn, Gürcüstanda elmi tədqiqat aparılıb, görülüb ki, uşaqlarda rastgele aldıkları, sağlam dedikleri uşağların qanında qurğuşun baxıblar. Və baxırlar 50%-ına yaxın çox yüksək tapılıb. Düşünün, yəni, bizdə də belə elmi tədqiqatlar aparılmalıdır. Yəni, ətraf mühit var, çox faktor var. Uşaqların yaxşılıq halı üçün biz öz öhdəmizə düşən tərəfi daha çox həkimləri maarifləndirmədir. Yəni, amma digər tərəfdən, digər istiqamətdə də hər kəsdə də çalışırıq bərabər işləyək. Bəli, bir media olaraq bizim də əsas məqsədimiz bəli, media da bunun bir paydaşıdır. Bəli, hətta mən deyərdim, mən vacib paydaşlardan biri. Sizin kimi dəyərli mütəxəssislər də bunun üçün dəvət edirik. Söhbətiniz əsnasında sahə həkimindən danışdınız ki, sahə həkimləri uşaqları ilk görürlər və onlar valideynlərlə bir yerdə uşağın böyüməyində çox böyük əmək sərf edirlər. Belə bir sualım var. Azərbaycanda mövcud sahə həkimlərinin bilik səviyyəsinin razısınız? Çox, o da gözəl sualdır. Mən hatırlayıram bundan 2014-cü il, yəni 10 il əvvəl təxminən mən Azərbaycan ilk gəldiyim zaman daha fəaliyyətimin ikinci ayında bir sahə həkimi zəng elədi. Daha doğrusu baş həkim, o sahə poliklinikasının baş həkimi zəng elədi. Və çox sadə bir şey dedi mənə. Dedi ki, doktor, siz sarılıq, yeni dolmuş sarılıq keçirmiş olan uşaqlara deyirsiniz ki, qətiyyən şirin su verməyin, qlukoza verməyin, su verməyin. Biz isə bunu veririk və biz kollegial iclas elərdik, siz səhvsiz. Mənə dedim. Çünki doktor üzr istəyirəm. Yəni, bütün son, yəni ən son 82-ci ildə deyilib ki, artıq verməyində, bunu olmaz, zərərlidir uşaqlar üçün. O ildə, bu ildə bütün elmi tədqiqatlar göstərir ki, verilməməlidir. Xeyirsiz, səhvsiz, bələsiz, bələsiz. Dedim, xanım, doktor, mən sizi anlayıram, bəlkə sizin yanaşmanız budur, amma bizim xarici ədəbiyyatı kənara atıram, öz ölkəmizin yazdığı protokol var. 2008, sağlam yenidə olmuşam, üzr istəyirəm, qulluq protokolu. Orada belə yazılıb ki, eləməyin də. Və sarılıq protokolu var, orada da yazılıb eləməyin. Yəni, biraz oxumaq lazım. Düşün, o vaxt. O qədər çox 10 ildə dəyişiklik oldu ki, sahə həkimlikdə. Düzdür, nöqsanlar var, amma mən öz adıma onu deyə bilərəm ki,
çox ciddi bir yaxşılaşma dövründə yaşayırıq. Hə, biz 2 il əvvəl pediatriya cəmiyyəti qurduq, amma bu fəaliyyətlə 2 ildir məşğul deyilik. Mən 2019-cu ildə 5 ildir Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutuna dərs deyirəm. Ondan öncə də başlamış pediatrlar klubu, qeyri-rəsmi, Azərbaycan pediatriya cəmiyyətinin qeyri-rəsmi klub şəklində cəmiyyətlər olub. Biz yenə də maarifləndirmə işləri, konferanslar elirdik. Və nəyə görə artıq biz yavaş-yavaş o nöqtəyə gəlib çatırıq ki, həkimlər artıq bütün dünya olduğu kimi sübutlu təbabətə keçiş dövründəyik. Ona görə sahə həkimlərinin keyfiyyəti tam istədiyim şəkildə deyil. Onda nə iş görür? Amma əvvəlki illərə nisbətən çox daha yaxşıdır. İndi heç kim, çox az glukoza verirlər uşağa sağlıq üçün, misal üçün. Bir çox layihələrdə iştirak elədiyim üçün, televiziya layihələrində, mən də bir çox pasiyentlərdən, məhz sahə həkimlərinin kifayət qədər kompetentli olmadığına görə əziyyət çəkən valideynləri görmüşəm. Hətta bu yaxında verilişlərimizdən birində bir radioloq danışdı ki, təzə gəlindi, övladı olmur, gətiriblər MRT-ya. Nəticədə məlum oldu ki, təzə gəlin kişidir. Cinsiyyət orqanının qatlanması var. Yəni, çox güman ki, rayon yerindən gəliblər, uzun illər həkimə getməyib, bu xanım zənn edilən bəy. Amma pediatr, axı bu tutarlı müayənə eləməlidir, dəqiq müayənə eləməlidir. Sadəcə üzdən baxıb, bu qızdır demək olarmı yəni? Burada biraz bir yanılgı var. Mən çünki biraz bu mənim sahəmə də girdiyi üçün bura cavablandırmaq istəyəm, səhv bir yönəlmə olmasın. Bəzən o qədər həqiqi hermafrodit olanlar var, bəzən həqiqi olaraq oğlan olub, amma xarici cinsiyyət olqan birə-bir qadın kimi olan insanlar var. Bunu sadəcə müayənəni bilmək mümkün deyil, təəssüflər olsun. Ona uzi baxılmış olsaydı, o zaman görülərdi iç orqanları, çünki kişi xeylağı kimi olur. Yəni, o tam o hal necədir, bilmirəm, amma ailə həyatı qurub və cinsiyyət həyatı yaşayan bir insanda bir ciddi qəribəlik o nahiyyədə olmuş olsaydı, o çoxdan bilinərdi. Çox böyütmə, mənim də dediyim kimi, düşündüyüm kimi, bu gerçək, yəni cins değişməsi dediyimiz bir şey olur. Məsələ, bəzi insanlar androgen, yəni bizim kişi hormonlara qarşı həssaslıq bütün hüceyrələ itmiş olur. Və biz bilirik ki, embrional dövrdə, İkiyə ayrılır, bir qadın, bir kişi. Normalda qadın kimi gedən o erkək cinsi hormonlara bağlı olaraq kişiləşmə gedir, yəni dəyişiklər əmələ gəlir və bəzi insanların hüceyrə səviyyəsində o hormonlara təsir etdiyi reseptor işləmir, yoxdur. Genetik mutasiya olur, təsir edə bilmir. Nə olur? O dəyişə bilmir və xarici belə qalır. Ona görə, amma toxunduğunuz nöqtə çox vacibdir. Məsələn, insanlar gəlir, misal üçün deyirəm, 15 yaşına, və qız uşağıdır, adət görməsi lazımdır, görmür, sonra böyüyür daha da, evli olur, sonra məlum olur ki, məsələn, Turner sindromu, bir sindromdur. Onu öncədən bilmiş olmuş olaydıq, onun müalicələri var, boy uzana bilərdi, bəlli bir şeylər nail ola bilmək və pediatrik yaşda doğru müayənənin bu cür uşaqlar tapıla bilir. Düzdür, nöqsanlı tərəf nədir? Sovet dönəmindən qalmış, belə deyək də, sübutlu təbabətdən uzaq bir təbabət var idi bizdə. Mən deyirəm, 10 il öncəsində müqayisədə çox dəyişdi və burada bir çox insanın payı var bu işin içində. Amma nə var? Hələ də elə həkimlər var ki, yeniliklərə açıq deyirlər. Biz onlara çatmağa çalışırıq. Bizim 600-ə yaxın üzvümüz var, məsələn, Azərbaycan Pediatriya Cəmiyyəti. Və ölkədə ən aktiv cəmiyyətlərdən biriyik. Yəni, hər həftə hardasa webinarlarımız var. Sahə həkimləri varmı? Təbii olaraq orada var. Amma totalda 3500-ə yaxın sahə həkimi var. Onların ancaq 500-600 nəfəri bizə üzdü, məsələn. Geri qalanlar niyə üzv olunur, niyə bu işin içində çox iştirak eləmir? Demək ki, işin içində, demək ki, biz tam hələ istədiyimiz nöqtəyə çatmamışıq. Yəni, hər kəsi dəyişdirmək mümkün olmur. Bəzən yaşla əlaqəli olaraq, mən bu cür bilirəm, bu düzdür deyən həkimlər də var. Amma gənc nəsildə çox ciddi dəyişmələr var və mən ümid edirəm ki, bir 10-15 il içərisində çox-çox daha mükəmməl, yaxşı bir vəziyyətə gələcək hamımızın əməyindən birlikdə. Bəli, inkişaf əlbəttə ki, labüddür, bu qaçılmazdır. İnkişaf eləyən dövlətdə bütün sahələr inkişaf eləməyə məcburdur. Biz də buna çox inanırıq. Doktor, inkişafdan danışdıq. Uşaqların inkişafına istəyirəm toxunaq. Bir uşağın sağlamlığı üçün, sağlam böyüməsi üçün onun əvvəldən var ola biləcək, ehtimal olunan, bətnində gizlənən xəstəlikləri əvvəlcədən aşkar eləməyə gücümüz çatır bugün. Bir neçə klinikada uşaqların, hətta böyüklərin də ehtimal olunan, gələcəkdə özə çıxa biləcək xəstəliklərinlə bağlı
müxtəlif testlər olur. Testlər aparılır. Screening testləri, screeninglər aparılır. Necə düşünürsünüz? İctimai birlik olaraq bu testlərin bütün doğulan insanlarda edilməsinə və əvvəlcədən profilaktik həmin xəstəliklərin müalicəsinə nail olmaq ola bilərmi? Və bu olsa o zaman bizi necə bir genofond gözləyir? Bəli. Bu çox gözəl bir sualdır. Sizə belə deyim, ölkəyə qayıtdığım tarixlərdə 2014, işte 15-ci ildə bir məqalə çıxdı. Dünyada topuq testi, bəlkə eşitmişsiniz, bu neonatal screening deyilir, yeni doğmuşların uşaqlarına məcburi aparılan, işte bəzi genetik xəstəlikləri, müalicə ilə sağala bilən genetik xəstəliklərə yönəlmiş bir testdir bu. Bir siyahı verildi, hansı ölkələr edir, hansı ildən başlayıb və hansılar hələ ki tətbiq eləmir. Təəssüflər olsun, 2015-ci ildən danışıram. Təəssüflər olsun ki, bizim ətrafında MDB ölkələri daxil, dünyada demək olar bütün ölkələr bu testləri eləmişkən bizim Azərbaycanda olmurdu. Bir neçə Afrika ölkəsi, bir neçə adalar, bir neçə Asiya ölkəsi və Azərbaycan. Yəni bu testi eləməyən ölkələr siyahısında. Çox üzülmüşdüm öz adıma. Və mən dedim ki, biz bəli 2 ildir cəmiyyəti qurduq, amma bu işdə çox aktiv olduğum üçün mənim ilk leksiyam, ilk həkimlərə yönəlmiş leksiya sırf bu topuq testi haqqındaydı. Yəni bunun əhəmiyyəti haqqındaydı. Mən hatırlıram, o da 2014-cü ilə aid bir mühazirə idi. O gündür, bugündür bunun advokatlığını, bir növ olunsun vəkilliyini. Deyən vəkilliyini etməyə çalışıram. Və bir il əvvəl bu başlandı. Daha tam hər bütün ölkəyə şamil olmasa da başlanıldı. O qədər vacib bir testdir ki, bir insanın ömür boyunca verə biləcəyi testlərin içərisində bəlkə də ən əhəmiyyətlisindən biri. Niyə? Çünki elə xəstəliklər var ki, biz onun vaxtını bildiyimiz zaman qabaqlayıcı tədbir görərək tamamilə sapa sağlam uşaq. Misal verəcəm. Məsələn, qalxana bənzər vəzin hormonları həyatın ilk 6 ayında beyin zehin inkişafı üçün ən vacib hormondur. Elə uşaqlar var ki, onlar doğulur, o 3000-də 1-dir bu sayı təxminən, 4000-də 1 və bu qalxana bənzər vəzi ya yoxdur, ya da funksiyası yoxdur. Yəni, ifraz etmir hormonları. Bu uşaqlara nə olur? Əgər bu uşaqlara bir aydan əvvəl biz o hormonu kənardan veririksə, tamamilə normal, heç birimizdən fərqlənməyən uşaq böyüyür, normal fərd olur. O uşağı biz gecikib bir aydan sonra bu müalicəni başlayırsa və nə qədər gec başlayır, əqli gerilik başlayır. Və əgər 6 aydan sonra başlayır, zaten bizim tamamen əqli geriliği olan uşaq və insan fərd. Və düşünün, bu test aparmadığın zaman bəzi uşaqlarda da təəssüflər olsun ki, əqli gerilikler və ya fenilketonuriya xəstəliyi. O qədər üzülürsən ki, doğru diyetayla sapa sağlam həyat verə biləcəyin bir uşaq əqli geriliyinlə gəlir sənə. Yəni bunu eləmək məcburiyyətimiz var və eləməliyik. Bəzi özəllər eləyir, dövlət indi başladı bunu eləməyə, bu çox gözəl haldır, amma kifayət midir, deyildir. Ürək skriningi deyə bir skrining var. Nədir bu? Bütün yeni doğmuşlarda ürək skriningi aparırsa ki, ürək qüsuru olmasın. Çünki biz bilirik ki, ürək qüsurları içərisində, anadan gəlmə ürək qüsurları içində kritik olanlar var. Onlar harca 25-30% təşkil edir. Nədir bu kritik olma? Bir yaşa qədər əgər müdaxilə olmasa ölürlər. Müdaxilə olması lazım olan və çox vaxt itkisi olur. Çox sadə bir skrining testidir. Doktor, necə keçir o proses dövlətlərdə? Valideynlərə deyirlər ki, eləyirik, yoxsa eləməlisiniz, yoxsa... Əslində bunun üçün heç bir şey lazım deyil. Biz puls oksimetr dediğimiz bir şey barmağa bağlanan saturasiya ölçü, bir cihazdır belə deyək. Onu bir sağ əli ölçürlər, bir sol və sağ ayağı ölçürlər və o rəqəmləri bir kağıza yazırsın. Oradakı rəqəmlərə görə əgər patologiya varsa demək ki risk var, o uşağa echo eləmək lazım. Yəni götürüb bütün uşaqları ürək müayinəsini keçirməkdənsə risk qrupunu tapıb keçiririk. Və artıq bütün dünyada bu məcburi bir şəkildə uygulanır. Məcburi. Və eşitmə testi. Siz bilirsiniz, bizim ölkədə işte eşitmə cihazı taxılır, o proqram var, bəli bir vəsaitlər buna xərclənir ki, bir uşağa nə qədər böyük bir maliyyətdir. Amma bütün ölkədə test aparılmır, eşitmə testi. Oysa ki, biz bilirik ki, hər 1000 doğulan uşaqda 3 ilə 6 ya da 3 ilə 5 arasında anadan gəlmə eşitmə qüsuru olur. Və vaxtında bilindiyi zaman o uşaq normal eşidə biləcək həyatı boyunca. Amma vaxtında bilinmədiyi zaman 6 ay gecikdi mi, bitdi. Bu uşaq lalkar. Yəni, bilirsiniz, bəzi testlər var ki, onlar
o uşağın həyatına inanılmaz bir qatqısı olan testlər var. Biz de istəyərdik ki, biz onu bu arada dediniz cəmiyyət olaraq nə edirik? Biz bir, bunlarla əlaqəli hər dəfə kongreslərdə şeylərdə danışırıq. İki, bunlarla əlaqəli mənim bununla yanaşı olaraq dediğim Səhiyyə Nazirdə fəaliyyətim var, başqa yerdə və ya hər yerdə bunu push edirik ki, olsun. Və sevindirici hal nədir? Yavaş-yavaş bunların tətbiqi genişlənir ölkədə. Mən ümid edirəm ki, bunlar daha da genişlənəcək. Mənim fikrim. Doktor, çox suallarım var sizə verilməli, amma təəssüf ki, vaxtımız məhduddur. Ona görə ən vacib sualı verəcəm. Azərbaycan pediatrlarını bu il cəmiyyətiniz hansı kongreslərə hazırlayır? Bəli. Planlarınız nədir? Bəli, bizi təqib edən pediatrlar bilirlər, biz region iclaslarımız olur. Bu dəfə biz bir region daha əlavə elədik. Normalda mən belə deyim, keçən il olan şey xulas. Biz də başlamışdı Qubadan. Sonra Gəncə, sonra Şəki, sonra Lənkəran. Bir də arada bir dənə Şirvana da getmiş olduq. 5 regionumuz oldu. Bizim istəklərimizdən biri nədir? Regionları təkmilləşdirmək. Ona görə biz bu il regionlarımıza bir region daha əlavə elədik. Naxçıvan regionu. Oradakı həkimləri də bizə çox ehtiyacı var. 5 region toplantımız olacaq. Ondan yanaşı olaraq ayda ən az 2 dəfə bizdə webinarlarımız olur. Bu webinarlar nələrdir? Ən müasir bizim üçün lazım olan mövzuları həkimlərlə online platform üzərindən paylaşırıq. Marifləndirici olur, həm həkimlərə marifləndirici olur. Ondan sonra biz hər il mütləq bizim Milli Pediatriya Kongresini eləyirik ki, keçən il bu dekabr ayında oldu, çox möhtəşəm bir kongres oldu, onu eləməyi düşünürük. Onun əlavə bəzi sürprizlərimiz var, onları mən burada indi hələli paylaşmaq istəmirəm. Valideynlərlə görüş düşünürük. Bizim televizyon proqramı var, yenidə burada Səhiyyə TV-də o veriliş gedir, bilirsiniz, orada da xalqa yönəlmiş marifləndirmələr apalır. Belə bir layihə ola bilər. Bir də, yenə deyirəm, biraz sir olduğu üçün mən istəmirəm indidən insanlara elan edim. Amma çox faydalı iki layihə daha düşünürük. Yəni, ümid edirəm ki, əgər alınarsa, mən ictimaiyyətlə bunları da paylaşacağım. Bir de təbii olaraq beynəlxalq əməkdaşlıqlarımız var. Bizim, yəni, avtomatik olaraq Azərbaycan Pediatriya Cəmiyyətinin üzv olanlar. Beynəlxalq Pediatrik Asosiasiyasının üzvüdür və Avropa Pediatrik Pediatriya Akademiyasının üzvü olurlar. Tərəfdaşdır bildiyim kədərilə onlarla. Bəli, tərəfdaşız. Bizim üzvlər oraya üzvlər, amma sadəcə bu belə uzaqdan tərəfdaşlıq deyil. Bax, bu yaxınlarda, daha qısa 1-2 gün öncəsinin söhbətidir, Avropanın gənc pediatrları var. Onlar bizdən dedilər ki, sizin ölkənizi təmsilən rezidentləri 2-3 nəfər bizə verin. Biz hələ bir əlaqə quraq və əməkdaşlıq eləyək. Məsələn, biz 2 rezident onlara CV-sini şeyə göndərdik, onları calaşdırdıq. Yəni, beynəlxalq əməkdaşlıqlarımız da olacaq təbii olaraq. Nə gözəl. Həqiqətən çox böyük uğurlar diləyirəm ki, əminəm ki, onlara yetəcəksiniz. Çünki həqiqətən hiss olunur ki, bunu xalqı sevərək və bizim ölkəmizin inkişafını çox böyük həvəslə onda bir parça olmaq istəyirsiniz. Bəli. Və əminəm ki, gün gələcək Azərbaycan səhiyyəsinin tarixini yazanlar sırasında sizin də adınızı görür, fəxr edəcək. Hamımızın birlikdə. Bizim çox gözəl ki, idarə heyətimiz var, üzvlərimiz var, çox insan əməyi var. Yəni, tək burada, insanın görəcəyi iş deyil, mən elə bütün ictimai birlik üzvlərinin hamısına uğurlar arzu eləyirəm. Nə yaxşı ki, varsınız, fərqli düşünən, yeni düşünən, innovativ düşüncələri olan pediatrlarımız nə yaxşı ki var. Biz də sizə ürək rahatlığından övladlarımızı həvalə edirik və onların taliyi və sağlamlığı sizdən asılı olur. Mən isə onu qeyd eləmək istəyirəm. Səhiyyə televiziyası əslində həkimlər və pasientlər arasında bir körpüdür. Nə zaman ehtiyac duyarsanız, layihələriniz olarsa çox böyük məmnuniyyətlə xəbərlərimizdə də digər verilişlərimizdə də bunu işıqlandırmağa hazırıq. Bu da bizim vətənimizin inkişafını bir qatqımızdır. Bir neçə ictimai birliyin sədrindən həmsəhbət olmuşam bu verilişimiz başlayandan və əksəriyyətindən eşitdiyim və mənə çox təsir eləyən məqam bilirsinizmi nədir? Hamısı eyni cümləni deyir. Faydalı olmaq lazımdır. Həqiqətən deməli, uğurlu insanların sirri nə onların çox işləməyindədir, nə ambisiyalı olmağındadır. Onların hamısının ürəyində faydalı olmaq eşqi var. Ona görə hər birinizə faydalı olmaq üçün yaşamağı arzu edirəm. Bu zaman həyat həm maraqlı olacaq, həm də çox uğurlu. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.